Salam dostlar, bugün cinnamon roll reseptini bölüşürəm. Əvvəl qeyd edim ki, istifadə etdiyim stakan ölçüsü 200 ml-dir. 1 stakan yarım, ılıqdan biraz isti süd, 1 xörək qaşığı şəkər tozu, 1 paket quru mayanı qarışdırıb qoyuruq 10 dəqiqə maya aktivləşsin. Maya aktivləşdikdən sonra 1 yumurta, 4 stakan un, 1 çimdik duz əlavə edib xəmiri yoğururuq. Sonra 50 qram kərə yağını əlavə edib xəmiri yoğururuq. Xəmiri toparlamaq 5-6 dəqiqə vaxtımızı alacaq. Qabı yağlayıb, xəmiri yerləşdirib, üzərini örtüb 1 saat mayalanmağa qoyuruq. İçlik üçün 100 qram yumşalmış kərə yağı, 2 xörək qaşığı darçın, 1 armudu stakan şəkər tozunu qarışdırırıq. Xəmiri dördkünc şəkildə yayırıq. Sonra içliyi əlavə edib bərabər şəkildə paylaşdırırıq. Və sıx şəkildə bükürük. Xəmiri sapla kəsirik. Xəmir yumşaq olduğu üçün bıçaqla kəsdikdə əzilir. Və çalışırıq hamısı eyni ölçüdə olsun. Üzərini örtüb 20 dəqiqə gözləyirik. Sonra süd çəkib 200 dərəcəli sobada alt-üst rejimdə bişiririk. Krem üçün 2 dolu xörək qaşığı labne pendirini, 2 xörək qaşığı şəkər pudrası ilə qarışdırırıq. Cinnamon rolları sobadan çıxartdıqdan sonra isə üzərinə çəkirik. Bişdiyi zaman evi bürüyən ətri, dadı möhtəşəmdir. Siz də sınayın. Bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.